ən sayılıb seçilən övladlarımızı itiririk biz. Amma itiririk demək olmaz. Çünki şəhid itmir, şəhid qazancdır. Şəhid bir xalqın sərmayəsidir. General Polad Həşimovun həyatından indi insanlar danışır, paylaşır. Görürsən ki, hər cür mühitdə, hər bir şəraitdə ləyaqətli insanlar var. Ki bir insanın bax belə bir zirvəyə ucalması, görürsünüz hansı halından danışırlar? Təvazu halı. Allahın xoşu gəlir, müştəridir bu təvazökarlıq halına. Əskəri ilə özünün arasında fərq qoymurdu deyir. Özündən qabaq əskərini düşünürdü. Bu diri gərək insan sağlığında şəhid olsun ki, şəhidlik rütbəsinə ucalsın ki, qanın tökülməyi onun möhürüdür sadəcə. Şəhadət gərək mənəvi yüksəlişlə əldə olunsun. Ona görə baxırsan, görürsən ki, biz təəssüf ki, onlar dünyadan gedəndən sonra onları tanıyırıq və heyfslənirik ki, belə insanlar bizim aramızda var imiş, tanımamışıq.